dərəcədə bir insanın hələ onun Azərbaycan polisi olmağını, hüquq mühafizə orqanında hüquq keşikçisi olmağını kənara çəkirəm. Bir atanın, bir insanın bu dərəcədə vəhşiliyi, amma mən unutmuşdum ki, bu həmin Elnur Əliyevdir ki, 8 aylıq uşağı doğratdırıb, mənə də paytaxtda yerləşən məscidlərin birində gedib Qurana əl toxundurub ki, bu uşağı götüzdürək, öldürtdürək, səni alıb qanunu zaksı nigahlı həyat yoldaşım eləyəcəm. Biz görmüşük ki, ailə həyatı qurduqdan sonra insanlar uşaq sahibi olmaq arzulayırlar. Ancaq bu cütlükdə vəziyyət bambaşqadır. Uşağı tələf edib ailə həyatı qurmağı planlaşdırırlar. Əslində, bu xanımın hekayəsi biraz qarışıqdır. Səliyan rayonundan olan Əliyeva Səidə deyir ki, işə düzəlmək üçün asan xidmətin Sabirabad rayon filialına sənəd verir. Bir müddət keçdikdən sonra Sabirabad rayon polis bölməsinin baş leytinantı Elnur Əliyev Səidənin işə düzəlmək üçün təqdim etdiyi ərizədən nömrəsini götürür və əlaqə saxlamağa başlayır. Səidə deyir ki, müəyyən vaxtdan sonra Elnur onun evinə gəlir və cinsi əlaqədə olurlar. Bu əlaqədən sonra Səidə hamilə qalır, ancaq Elnurun təzyiqlərindən sonra o uşağı aldırır. İnternet səhifəsindən Asan Xidmətin Sabirabad rayon filialında Daxili İşlər Nazirliyinin elan elədiyi müsabiqədə iştirak eləmək üçün, hansı ki, Asan Xidməti işə qəbulla bağlı, Sabirabad rayonunda polis şöbəsinə yaxınlaşdım, sənədlərimi təqdim elədim orada mən. Sən demə, mən iş məqsədi ilə orada sənədlər təqdim eləmişəm, orada əlaqə nömrəsi qoymuşam. Orada bir polis əməkdaşı, hansı ki, bugün də o vəzifədə, müstəntiq vəzifəsində çalışır, Əliyev Elnur Məhəddinoğlu, baş leytinant. Orada mən əlaqə nömrəmi götürər. Mənə həmin ərəfədə, müraciətdən 1-2 gün sonra zəng gəldi ki, bəs mən əvvəlcə səhv düşdüyün dedi mənə, sonra biraz danışdıqdan sonra mənə etiraf elədi ki, mən səni sənədlər verməyə gələndə görmüşəm, növrəni də həmin sənədlərin içərisindən əldə eləmişəm, səndən xoşum gəlir, səndən münasibət yaratmaq istəyən filan, polis əməkdaşı olduğuna görə həm o iş ərəfəsində mən biraz sözün düzə ehtiyat elədim, əlaqəmi kəstim bu adamdan, onda da mən anam dünyasını dəyişməmişdi. Elə oldu ki, 2015-ci ildə mənim anam Rzaeva Sevil yüksək qan təzyiqindən dünyasını dəyişdi Salyan rayon mərkəzi xəstəxanasında vəfat elədi. Evin tək övladı idim və həmin anamdan qalan evdə mən başladım tək yaşamağa. Və bu Əli Evinur mütəmadi mənə əlaqə saxlayırdı, telefon əlaqəsi yığırdı, zəng vururdu, mənə görüşmək istədiyini deyirdi və mənə qarşı ciddidir, ciddi niyyətdədir. Bir müddət keçəndən sonra, təxmini dekabr ayı idi, mən gördüm ki, mənim telefonuma bir yaşadığım ərazinin şəkilləri WhatsApp proqramı vasitəsilə atıldı ki, mən artıq buradayam, mən yaxındayam, aç qapını filan, qonum-qonşulardan səsə düşməməyə görə mən açdım, üzbəüz gəldim bu adamla. Elnur Əliyev mənlə zorla cinsi əlaqədə oldu. Və mənə, bəli, həmin müddətdə və mənə eşq elan eləməyə başladı ki, bu bizim aramızda qalsın. Belə də onsuz da sən deyəsən də, onsuz da sənə inanmayacaqlar. Bu bizim aramızda qalsa daha yaxşı olar, çünki mənə biraz vaxt ver, mən bir müddətdən sonra səni üzə çıxardacam, evdə valideynlərimə deyəcəm. Bu minvanla biz bir neçə ay yaşadıq. Mən hatta yaxın qohumlarıma da artıq bildirmişdim ki, mən ailə qurmuşam. Mən bir dəfə üzrəm hamilə oldum. Elnura bu barədə məlumat verdim, amma o uşağı məndən israrla abort olunmağını tələb elədi. Bu uşağı mənə məcburi tələf elətdirdi Elnur Əliyev. Mənə bu uşağı tələf elətdirdi. Bundan bir müddət sonra mən ikinci dəfə hamilə oldum. Artıq mən bu Elnura bu barədə məlumat verəndə yenə də təbii ki, təpki göstərdi, uşağı abort elətdirmək istəsə də mən razılıq vermədim və artıq mən öz sözümü dedim ki, sən mənə ciddisənsə, belə söz verdiyin vətəri yerinə yetir və uşağı dünyaya gətirim. Artıq olmaz. Həkim də bunu qadağan eləyib ki, sən bir də ana ola bilməzsən. Bu sənin səhhətin üçün də çox pisdir. Bu minvanla mən artıq hamiləliyim irəlləməyə başladı. Səidə deyir ki, ikinci hamiləlik dövründə həm Elnur, həm də Sabirabad rayon polis bölməsinin rəisi Mübariz Quliyev ona təzyiq edir, hətta pul belə təklif edirlər. Elnur Əliyev və onun idarə rəisi Mübariz Quliyev, hansı ki Sabirabad rayon polis şöbəsinin rəisi, başladılar mənə təzyiqlər eləməyə,
pul təklif eləməyə, hədə qorxu gəlməyə, Bakı şəhərində yerləşən 9 saylı qadın məsləhətxanasında, səhv eləmirəmsə, yeni Əhmədli də yerləşir o. Orada tünzailə doktor var. Sən demə, bu, mən gördüm ki, Nur həmin ərfətə girdi o qadınla, tünzailə doktorla danışdı orada ki, bu uşaq 6 aylı uşaq idi, təcili götürülməlidir, amma ona belə bir söz dedi ki, Tünzailə doktor Elnur Əliyevə, bəs uşağı götürəndə qanaxmaya düşər ölər, o dedi ki, problem yoxdur, kimsəsi yoxdur, mənəm, heç nə olmaz. Mən bunu eşitdim və o ərazidə təbii ki, mən oradan uzaqlaşdım. Mən sizin kimsəsiz olduğunuzdan istifadə eləmək Bəli, hər an Elnur Əliyev onsuz da ondan istifadə, əvvəlindən ta ki istifadə edirmiş. Mən bugün başıma gələnləri nəticə itibarilə görürüm ki, Elnur Əliyev, Əlbəttə ki, mənim kimsəsizliyimlə və özünün tutduğu vəzifəsindən, arxasında olan Mübariz Qoliyev kimi bugünkü gün hansısa 6 aylıq, 7 aylıq, 8 aylıq uşağın abortunda iştirakı olmağın, utanmadan, çəkinmədən danmayan, Elnur Əliyevin bugünkü gün nişanlı olmağın, utanmadan, çəkinmədən danmayan bir adamlar olarsa, əlbəttə o çəkinməz, əlbəttə o qorxmaz. Nəysə, bu ünvanla uşaq dünyaya gəldi, biz xəbər elədik qonşularımın vasitəsilə ki, artıq bu uşaq dünyaya gəlib, buna ad vermək lazımdır, buna filan. Dedi, get əxlaqsızlıq elə, uzaq başı sənə verəcəyim pul 100 manat olar. 100 manat da bugünkü gün hamı bilir ki, yeməyi, bezi, bunlar çatası deyil. Get, neynirsən elə, mənə bir elə təzə uşaq dünyaya gətirdiyim vaxtda da mənə bir şillə də vurdu ki, məni nişanlayıblar, məndən əl çəkməyən ailə qururam. Sən filansan, besməkəmsan, pis-pis sözlərlə, təhqir, söyüş, əl qaldırmaq. Mən həmin Elnur Əliyevin mənə qarşı hamilə vaxtımda işlətdiyi zorakı hərəkətlər, keçdiyim streslər nəticəsində mənim uşağım 21 dekabr 2016-cı il tarixdə Salyan rayon xəstəxanasında dünyaya gəldi və ayağından, sol ayağından əlil kimi doğuldu, qüsuru doğuldu. Elnur Əliyev bunu mənə indiki günə qədər də tez-tez o qüsuru mənə başıma vurur, insanlığa yaraşmaya, sığmaya şəkildə öz övladını Ələ salır, uşağı dünyaya bir uşaq da gətirə bilmirsən, səni gərək boşum şikəs uşaq doğmuşsan, belə-belə şeylərlə başlayır zarafat eləməyə, ələ salır məni. Səidə deyir ki, Elnuru Daxili İşlər Nazirliyinə şikayət etdikdən sonra o Səidə ilə evlənir. Müəyyən vaxt keçdikdən sonra isə Səidəyə boşanma davası açır. Elə oldu ki, mən gördüm artıq dözə bilmirəm təklik, uşağın xərcləri ötəsinə gələ bilmirəm. Mən Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng vurub, bu barədə Elnurun mənə gəldiyi hədələrə baxmayaraq məlumat verdim. Və bundan bir müddət sonra yaşadığım Salyan rayonuna nümayəndə gəldi. Şəxsi heyətlə iş üzrə idarə edən Əsgər Məmmədov adlı bir nümayəndə gəldi. Yerindəcə araşdırılma oldu. O mənə sual verdi ki, mən daha doğrusu dedi ki, mən 10 ildən artıqdır bu sistemdə işləyirəm. Mən hələ uşağını birbaşa boyun alan ata görməmişəm. Necə sübut eləyərsiniz ki, bu onun evladıdır. Mən Təbii ki, analiz üsulunu mən ona desəm də, o dedi ki, bu çox bahalı bir prosesdir, bu maddiyyat tələb edir filan. Dedim, onda əgər elədirsə, bu bilir ki, bunun evladıdır. Qəbul eləsin, eləmirsə də bu variant. O dedi ki, başqa üsulla mən özümdə olan neçə vaxtın yığılıb qalan səs yazılarını həmin nümayəndəyə təqdim elədim. Hansı ki, uşağın xəbərin verməkdən tutmur, daha doğul şikayət eləyən günə qədər. Ki, danışıqlarımızı etiraf eləmək ki, evladımdır, bilirəm, amma istəmirəm, qoy ölsün, qoy tələf olsun, qoy filan. Bundan sonra Elnur Əliyev, hansı ki şikayət gününə qədər mənə əl qaldıran, öz uşağına dünyaya gəldiyinə görə polis əməkdaşı, Azərbaycan polisi lənət oxuyan Elnur Əliyev qaça-qaça mənim evimə gələrək, hansı ki uşağımın üzünü, bir ayda doğulan uşağın üzünü görməyən Elnur Əliyev, Gələrək, artıq ürəyimdə atalıq hissləri oyanıbdır. Anam mənə deyib ki, uşağın yüzünə bircə dəfə bax, ürəyində atalıq hissləri oyanacaq. Səni hamı qəbul eləyir evdə, artıq bu barədə də bilirlər də. Biz nigaha girək, bundan sonra sən mənim ailəmsən, uşaq da mənim evladımdır. Hətta mən ona etiraz eləyirəm ki, bilirəm, nigaha salacaqsan öz işivin xatirinə, üstündən məişət pozğunu adı götürülməyinə görə sən sonra bizi yola salacaqsam, o inkar eləyir. Bax, burada mən sizə təqdim eləyə bilərəm. Necə ki, oldu, mən onu sonra seçəcəm. Bəli, bəli. Necə ki, dediyimiz bəli, başıma gəldi. Bəli, dediyim qorxduğum da başıma gəldi. Məsələ ilə bağlı olaraq Elnur Əliyev və əlaqə saxladıq. Araşdırma aparılıbdır, onunla da bağlı qərar qəbul olunubdur. İndi
sizə nə məsləhətdir? Bilmən bu xəbər xətini axtarırsınız, yoxsa nə işin var? Başa düşmürəm mən bir kişi. Bunu iddia edir, yaxşı edir, o nə iddia edir eləsin mən, mən neyim ki mən?